günlerdir müzakere olunan azat kişinin evinde, ailesinde neler baş verip? Gelini niye evden kaçıp? Bak bu sual hamını maraqlandırır. Bu dəqiqə gündəmdədir. Bütün sosial media yazır. Hamı müzakirə obyektidir ki, bax, həyat yoldaşını da görür, qaynatası da görür. Ona görə də biz araşdırma apardıq. Sabirabada getdi, Tahira xanım getdi Sabirabada. Orada qapı-qapı gəzdi qonumdan, qonşudan, ona hamıdan fikir öyrəndi. Gəlin, mən niyə danışım ki? Süjeti izləyək, bizə məlum olacaq. Azad Kamiloğlu, Abbasov, nəvələrini gəlinindən alıb uşaq evinə vermək istəyir. Mən kətdə yaşayıram. Hansı kətdə yaşayırsın? Kovlar kəndində. Haranın Kovlar kəndində? Sabirabadın Kovlar kəndində. Sabirabadın Kovlar kəndində. 2022-ci ilin iyulun 21-də səhər-səhər mənim evimdən gəlinimin bacısı qaçıblar, bilinmir hansı istiqaməti gediblər. Gəlininizin bacısı öz uşaqlarını götürür. Amma sizin gəlinin öz uşaqlarını atıb, çıxıb gedib olardı. Bir saatdən sonra bu mənə zəng elədi. Biz yolduyuq, bacım filan kəslə, uşaqları filan kəssə, ta bizi axtarma. Uşaqlara da yaxşı bax. Dedim ki, hansı səbəbə getdiniz? Siz mənə gün vermirsiniz, nə bilim, belə elə, o işin başladı. Bir tərəfli olmaq lazımdır da, məndə də burada haradasa ola bilsin, elə bir hərəkət eləyə bilər, məndə də günah olsun. Mənə dedi ki, sən, mən xoşlamıram da kəndə yatırım, mən deyir, mənlik dör bura. Oğlum zəng elədi qaynanasına. Bunlar mənə dedilər ki, mənim uşağım sənin evindən gedib. Dedim, düz deyirsiniz. Dedim, 102-yə zəng elədim. Verdilər axtarışa. 3 gündən sonra bunlar tapıldı Bakı şəhərində. Sən demə, bunlar gəlib kvartira tutublar, yaşayırlar orada. Oğluma dedim ki, ayıbdır. Ged yoldaşıyı da, baldızıyı da yığ yanıva, kvartira tut, yaşayın orada, amma sakit, mehriban. Oğlum mənə razılaşdı. Gəldi, iş tapdı, işlədi. Mən öz ayağım üstə duracaq. Gəldi, nəticədə oldu bu. Azad bəy, siz o gəlini el obanın xeyir duası ilə almışdınız? Bəli. Oğlunu istəmişdi mi o? Bəli. Elçi getmişdiniz mi? Bəli, 2 ildə nişanlı qaldılar. 2 ildə nişanlı qalıb? Bəli. Söz söhbət olmadı ki aranızda 2 ildə? Heç bir kəlmə də. Biraz ərköyünlü geliyirdi, amma biz onu yola verirdik. Gətirəndən bir ay sonra mənə bir nəfər deyir ki, sən pis yerə ilişmisən. Əvvəl barışdırmaq istədiniz. Bəli. Bir həftədən sonra gəldiniz, fikrinizi dəyişdiniz ki, yox, mən nəvələrimi gəlinimin əlindən alıb uşaq evinə vermək istəyirəm. Oradan oğlum gəldi, dedim belə-belə, dedi sən səhv yoldasın. Dedim niyə, dedi sən hələ bunları tanımırsan. Bir dəfə bu gedər uşağının dalıcan baxçıya. Baxçıyan müəlliməsi deyər ki, mən sənə uşaq vermirəm. Ax, o uşağın dalıcan Miri adlı biri gəlir. Miri kimdir, tanıyırsınız? Yox, tanımıram. Güya deyir ki, uşağın dayısıdır. Uşağın da Miri adında dayısı yoxdur. 2 nəfərdilər, tək Miri deyil. Bu ağır iddiadır. Şükürəm. Böyük iddiadır. Mən bilmədiyim şeyə demərəm, İlham müəllim. Bunu sübutə getirməyiniz lazımdır. Sübut var, sübut var. Mənim iş yoldaşı olun, Miri kimsə. Bir gün evə gəldim, Rəşad dedi ki, oğluma dedim ki, bəs belə elə, deyir ki, bacını başqa adam gətirinmək şeydən. Vaxtçadan. Dedim, kimdir? Deyir ki, Miri əmi. Dedim, Miri əmi kimdir? Mənim qardaşım yox. Bak, bir kişi olaraq, kəbinli, nigahlı, bir əl olaraq yaxınlaşıb Mirinin qolundan tutmadın ki, ay Miri, sən mənim həyat yoldaşımın yanında nə inirsən? Mənim uşağımın dalıca niyə gəlirsən? Bak, bunu sən demədin. Yox, dedim. Dedi, başı ağrıyır. Bəs nə dedi? Məndən xahiş edib, mən getim. Dedim, başı ağrıyır, gəl, başı ağrıyır, işə getməsin. Bir ikincisi də ki, başı ağrıyır, mən də elə yerlərdə işləyirəm ki, lazım olsa tez də gəlmək imkanım var. Gedib özüm gətirərəm. Də uşaqlar alınsın ya mənə verilsin ya dövlətə. Yəni, o almet verəsi də olsam dövlətə verəcəm. Xatırlatma elədik. İndi mən istəyirəm ki, hər şeyi bizi izləyən tamaşaçılar xatırlasınlar ki, burada nələr baş vermişdi, nələr danışmışdıq. Amma indi isə Sabirabad sujetini təqdim eləyək. Görək, monitorlara baxın ki, görək Sabirabadda nələr deyirlər bu ailə haqqında. Thank you.
Mən Təranə Abbasova, Əlpaşa qızı. 59 yaşım var. Neçə övladınız var? 4 övladım var. 3 qızı, 1 oğlan. Qızlarım hamısı köçüb, ev eşik olub, Allaha şükür. Oğlumu da evləndirdim, tək oğlum var, sevincək ondan sonra. Toy eləmişsin? Hə, nişanlı qaldı, toy elədim. Neçə nişanlı qaldı? 2 il nişanlı qalıb. Sevib ailə qurdular? Gördülər bir-birlərin, bəyəndilər. Necə gəlin idi? Böyük kiçik yeri bilən böyrü idi, hökümlü idi, məsələn, mən deyən olsun. Sözümüz çəp gəlməyib, heç bir... Hə, baş isə, bala, hə, belə... Heç qaynanalıq eləmirdin ki, valla yox, Allah öz qayda qanunu var. Yox. Mən imkan vermirdim, açıq, deyirdim, dəymə, xətrinə dəymə, bir gəlindi, qoy, ürək istəyən kimi yaşasın. Mən imkan vermirdim. Bir dəfə acıq elədi, anasını çağırdım ki, ayıbdır. Gəl görsən, balon burada nə yəsəyib, biz ona nə pis yeyiləm ki, anası da gəldi, uşağın danlamaq əvəzini, uşağın götü çıxdı, götdü. O gedəndən bura öz-özümə o qədər sorğu sual eləyirəm, o qədər fikir eləyirəm. Görəsən, bu niyə getdi? Biz səbəb tapa bilmirəm. Bacısı ilə oldu sözləri, söhbətləri. Ailəsindən ayrılandan sonra tez-tez gəlirdi. Nə bilim, mən elə başa düşdüm ki, onun başında olurdu. Mən elə şeylə fikirləşmədən bu şübhələndi. Dedi, onlar niyə görə girirlər içəri, qapının dalını kilitləyirlər. Dedim ki, ailəsindən ayrılmış babasıdır da, nə yağın beləcə dərdin sərin danışır, bir-birdən girərlər, eşidərlər nəsə, gəlib-gəlib daha, durub deməyəcək ki, gəlmə. Yoldaşı apardı Bakıya, Bakıya getmək istədi, apardı. Nə biləm, Bakıya gedəndən sonra gəlin döndü, dəyişdi. Axır vaxtlarda heç yoldaşım da tabi bəyənmədi, dedi, səhə də istəmirəm, sənin valideynləri də istəmirəm, heç nə onları görməyə gözüm var, nəsə görməyə gözüm var, mən gözümə görüşürüm. Orada yaşayırlar, baxa bilərsiniz, zəhmət olmasa. Olar ki, çeçər. Bəli, bəli. Dedim, ay, gəlin, gəlin dedim, sözüm yarımçıq qaldı. Gördüm, heç kim yoxdur, paltarlardı, çıxardım, atıblar bura, baba evin ortasına. Mən biraz acığım gəldi ki, nətər öz başına mən övümdən çıxıb başqa yerə gəzinməyə? Gəlinimin anası, qayıt ki, sənin övündən gedin mənim balalarım, mən şübhələndim özümdən. Dedim, sonra bunlar mən şərət ağır, sıraz götdüm, müzikə zəng elədim. 3 gündən sonra, taplandan sonra, mən də oğluma dedim, dedim, bala, ayıbdır. İndi səhv eləyə bilər, zərəl yox. Bu ikinci səhvidir. Get ki, aylığı da götür, zərəl yox, balcızıyı da götür. Mən kömək eləyəcəm. Oğlum işdə olanda mən zəng elədim nəvələrimə. Dedim ki, Rəşad, nə vaxt gəlim sizin yanınıza, tez qız yaxşıdır, belə söz deyəndir, heç kimdən qorxan deyil. Balaca nəvəm. Dedi ki, baba, sən bura gəlmə. Dedim, niyə? Dedi, sən bura gəlirsən, acıqlar gəlir. Səndən xoşlar gəlmir, dedim, ya, baş üstə gəlmərəm. Bu, axırıncı 4 aydır. O, mənim oğlumu evə qoymur, cürbəcür səs yazılar göndərib mənə. Deyir, bircə siz ölsəydiniz, mənim canım dincələrdi. O da mənim balam idi, nə? Tək oğlumun evimin bir gəlini. Nəvələrim mənə görəndə o istəmir. Gəlir, qalır burada. Mənə biraz incidənə deyirəm ki, yollayacam mamozun yanına. Deyir, mənə biz getmirik. Bir il onu uşağı, məsələn, elə bir ki, gec getdi da məktəbə, gördük, getmir. Axırı məcbur olduq, gətirdik, burada qoyduq məktəbə. Bir ildə, bircə dəfə anası gəlib, o yoxlanıb ki, görün, mənim balam nətərdir. Bir il siz saxladınız? Bir il biz saxladınız, məktəbə getdi da. Bakıya gedəndən sonra oldu, nə olursa. Bakıya ancaq ora gedəndən sonra. Elə bir ki, gəlin dəyişdi. Oğluma da deyir ki, mənim işim, aylıq maaşımı alıram, özüm yaşayıram, özüm başımı, sənlə mənim ehtiyacım yox. Ağlayıram, fikirləşirəm, ay Allah, bu bizim başımıza niyə gəldi, mənim balam niyə belə bədbaq oldu. Dedim, bala, fikrin nədir? Salı gəlinimə ver. Gəlinimə. Dedi ki, mən ona yaşamaq istəmirəm. Qayıtdı, mən gəlmirəm, məndən əl çək. Dedim, o da mənim gözüm istəyir. Sağ ol, çox sağ ol. Çıxdım, gəldim evə. Ondan sonra onların əlaqə saxlamadım. Yoldaşıma da dedim ki, mən onlarla bundan sonra qutardım. Bildim ki, onun fikri başqadır. Mənim oğlumu görmək istəmirsə, açığı, onunla mənə salam əlki eləmək istəmirsə, deməli, bu bizlik döyür də. O, buradan çıxandan sonra, hə, mən bu otağa girməmişəm. Necə qoyub elə gedir? Hə, qapını açmışam, ağlamışam, çıxmışam. Qapını açmışam, ağlamışam, çıxmışam. Çünki o, mən bir oğlumu bədbax elədi. Onun mənim başıma gətdi ki, oyuna bax.
Demek ben hayalle yaşamışam da indiye kadar. Benim arzularımı o tamam put elədi. Yoldaşının öhdəsindən gələ bilmir. Yoldaşından qorxur. Hörmət əlaməti olaraq qorxur. Nə tərdi bilmirəm. Öyle çox vaxtı qardaşları ilə qorxudur mənim oğlumu. Bir dəfə baba burada eşitmişəm. Yoldaşına qayıt ki, qardaşlarıma deyəcəm, sənin dərsi verəcəm. O bir söz deyəndə bir acıqlı söz. Deyirdi, Famil, işə gedəsən, burada qalmayasın. Sən gedəndən sonra balalarından haykım çıxacağım. O deyir ki, mən öz həyatımı yaşamaq öz istəyirəm. Yaşam. Elə təqsir bizdə də oldu ki, o nə dedi, o elədi. Bir kişini ağlamağı qədər dəhşətli görüntü ola bilməz. Belə bir deyim var. Qadın kişini vəzir də eləyə bilər, rəzil də eləyə bilər. Bunu bilmirəm indi vəzirdir, yoxsa rəzildir. Amma bunu ağladan bilirsiniz nə oldu? Məni də ağladan o oldu. O boş qalan ruhum ağradı, dizim çöktü, belim qırıldı. İnanın ki, mən o evdə o beşikləri boş görəndə, o boş qalan o yataqlar, viran olan otaq, inanın ki, bunu ağlattı. Sanki bir insanın həyatına bir balta çaldı, çöküntü gətirdi. Mən artıq dözə bilmirəm, reklamlara keçək, siz Allah, reklamlara keçək deyək. Mən bu göz yaşlarımı tamaşaçılara göstərmək istəmirəm. Reklamlara keçək, ondan sonra qaydaq.